Bir izah ile görün bu nerede, ümumiyyətlə bu nerede, bunu bilgisayar bir de yaxşı ki bizim şahitlerimiz daha yaxşı görsünler onu. Ki bu nerede? Eve bak. Bakın. Bak nerede o? Bir tarafta dağlar var, bir tarafta Şamlardır. Ve üzeri, Şam'ın üzeri qardı sen biz böyle değil mi? Oyuncaklarla. Qardı. Ve en zamanda uşaqlardır. Yolka. Bəli. Qardan adam da var. Aa, indi hazırlanmasında nədən istifadə elədin o deyə bilmir bizə. Aha. Aha, figürləri görür hər kəs. Uşaqlar, figürlərə baxın. Şey bir şeydi. Görür herkes. Qar küləsini bu. Hazır ağan salsıdır. O z hərfi olan. Necə? Z. Hə. Figuranın içində. Hə, hansı ağacın altında hazır ağacı? Hə, hə, bildim, hə. Aha. Baxın, orada hazır ağac var, baxın. Hə, hə, gördüm. Gətirib qoya bildik, biz onu ölçülərini pişirdirik. Bəyat da böyüldə bilərik. Hə, gözəl, çoxu növbəti bir ədişimdə göstər.